Salam mənim əziz xalqım, mənim dinləyicilərim. Bildiyimiz kimi 12-13 il hadisələrində bir ordumuzda Tovuz bölgəsində bir generalımızın, zabitlərimizin, əsgərlərimizin şəhid olması ilə bağlı 14 iyulda xalq bir araya toplaşaraq orduya dəstək məqsədi ilə yürüş keçir. Və bizim partiyanın rəyasət heyətimiz üzvü Asif Yusifli ilə çağırış edərək bizim orada toplaşmağımızı istedim. Ve ben de özümü borç bilerek oraya getdim. O tedbirde iştirak eləməyə özümü bir borç bildim. Ve ben orada çatanda Asif Yusifli ile görüştük. Asif Yusifli bildirdi ki, bugün biz Milli Məclisi tutacağız. Hakimiyyət dəyişikliyi olacaq ve Ali Kərimli bununla da prezident olacaq. Ben orada gördüm ki, bunun məqsədi orduya dəstək yox, orada qarşı durma yaratmaq, xalqı bir-birinə qarşı çıxartmaqdır. Və mən gördüm ki, aldanılmışam, tək mən yox, məni kimi yüzlərlə insanlar da aldanılıbdır. Və mən buna görə də Azərbaycan Xalq Cəbhəsi Partiyasından istifa verirəm. Xahiş edirəm ki, müvafiq qurumlar bu barədə araşdırma aparsın və tədbirlər görsün.